Müəllimlər arasında kiçik bir sorğu keçirmişik ki, niyə görə Aytaç müəllimənin təliminə qoşulursunuz? Həmişə özümüzü tərifləmişik. Bu dəfə isə bu xoş sözləri müdavimlərin dilindən eşidək. Peşəkar müəlliməmiz Aytaç müəllimənin səlis danışığı, aydın izahı bir müəllimə kimi mənim diqqətimi cəlb etdi və mən Aytaç müəllimlə özümə inamı bərpa etdim. 51+ Aytaç müəllimə irəli. Salam, mən bağça müəllimiyəm. Diaqnostik qiymətləndirməyə qədər heç bir təlimlərdə iştirak etməmişdim. Tam sıfırdan Aytaç Hüseynova ilə başladım. 15 günlük təlimlərdən sonra mən diaqnostik qiymətləndirmədə 45 bal topladım. Aytaç müəllimənin aydın nitqi, gözəl, sadə dillə olan izahı məndə özümə inam yaratdı. Mən bunun üçün Aytaç müəlliməyə təşəkkür edirəm və hər kəsə onu tövsiyə edirəm. Artıq 1 ilə yaxındır ki, mən dərslərimi Aytaç müəllimə ilə davam etdirirəm. Müəlliməni seçməkdə məqsədim odur ki, Aytaç müəllimənin dərs izahını daha yaxşı başa düşür və daha yaxşı qavrayıram. Əlavə olaraq da onu qeyd edə bilərəm ki, Aytaç müəllimənin biz müəllimlər üçün tərtib etdiyi test tapşırıqları daha mükəmməl və daha maraqlıdır. İnanıram ki, Aytaç müəllimənin əməyi sayəsində uğur əldə edəcəyəm. Aysel müəllimə, nə üçün Aytaç müəllimə? Çünki Aytaç müəllimə məktəbə qədər təhsilin incə işlərini peşəkarlıqla öyrədir. Məsmə müəllimə, nə üçün Aytaç müəllimə? Çünki Aytaç müəllimə hər bir müəllimin inkişafına fərdi yanaşır. Elvira müəllimə, nə üçün Aytaç müəllimə? Çünki Aytaç müəllimə təlimlərində nəzəri ilə yanaşı praktikanı da ön plana çəkir. Aysu müəllimə, nə üçün Aytaç müəllimə? Çünki Aytaç müəllimə sertifikasiya yolunda müəllimlər üçün güvənli bələdçidir. Məsuliyyətli, sistemli və məqsədyönlü təlim aparır. Mənim işə qəbul imtahanına Aytaç müəllimə ilə hazırlaşmağımın səbəbi o idi ki, Aytaç müəllimə işinin peşəkarıdır və işini çox sevir. Bunu da dərslərinə yansıdırdı. Yaxşı ki, bu yola Aytaç müəllimə ilə çıxmışam. Bunun üçün çox xoşbəxtəm. Mənim Aytaç müəlliməni seçməkdə məqsədim mövzuları və testləri asan yolla mənimsətdiyi üçündür. Təşəkkür edirəm Aytaç müəllimə. Aytaç müəlliməni seçməkdə məqsədim odur ki, onun səlis danışığı, düzgün tələffüzü, dərsi aydın başa salması, qısa formada bizə mənimsətməsi məni daha da cəlb etdi. İnanıram ki, onunla addımlasam daha çox uğur qazanacağam.